Vətən müharibəsinin 20-ci günü əvvəllər sıradan təqvim günləri indi bizə xüsusidir. Vətən oğulları 44 günlük haqq savaşında hər günü bizim üçün xüsus etdilər. Artıq hər keçən gün qələbə xəbərlərinin gələcəyindən əmin idik. 2020-ci ilin 20 oktyabrda xoş xəbərsiz sona yetmədi. Ali Baş Komandan sosial şəbəkə hesabından bir sıra ərazilərin işğaldan azad edildiyi xəbərini verdi. Hər keçən gün artan qələbə xəbərlərimiz düşmənin çeyinlərinə yük olurdu. Döyüş meydanında aciz erməni silahlı birləşmələri o gündə bizi təəccübləndirmədilər. Hədəfləri dinc əhali idi. Həmin gün mənfur düşmən insanlıq adına ləkə olan davranışlar sərgilədi. Ağdam rayonunun bir sıra yaşayış məntəqələri ilə yanaşı kənd qəbristanlıqları ağır silahlardan artilleri atəşinə tutuldu. Nəticədə bir çox qəbir daşları dağıldı. Artıq 20 gün ərzində erməni silahlı birləşmələrinin dinc əhalini atəşə tutması nəticəsində ümumilikdə 47 şəxs həlak oldu, 222 nəfər xəsarət aldı. 669 ev, 84 çox mənzilli yaşayış binası və 301 mülki obyekt yararsız vəziyyətə düşdü. Müdafiə Nazirliyi 16 oktyabrda Azərbaycan ordusunun həyata keçirdiyi əməliyyatların nəticəsini açıqladı. Bildirildi ki, düşmənin xeyli sayda canlı qüvvəsi, 2 ədəd T-72 tankı, 1 ədəd BM-21 Grad Yars qurğusu, 5 ədəd D-30 haubitsa topu, 2 ədəd Su-23-4 Şılka özü yeriyən Zenit qurğusu və döyüş sursatı ilə yüklənmiş 8 avtomobil texnikası məhv edildi. Həmin gün Ermənistan silahlı qüvvələrinin 18-ci motatıcı diviziyasından müdafiə zolağında hərbi qulluqçular və ehtiyatdan çağırılmış hərbi vəzifələr arasında kütləvi fərarilik halı qeydə alındı. Ermənistan ordusunun 5-ci dağıtıcı alayının müdafiə zolağında mövqe tutan şəxsi heyət arasında xeyli sayda ölən və yaralananlar oldu. Geri çəkilən düşmən xeyli sayda avtomobil və zirehli texnikanı mövqedə ataraq qaçdı. Bundan başqa 9-cu motatıcı alayın müdafiə zolağında artilleri bateriyası məhv edildi. Vətən müharibəsinin 20-ci günündə Prezident İlham Əliyev Türkiyənin A Haber televiziya kanalına müsahibə zamanı bir sıra mühüm bəyanatlarla çıxış etdi. Ermənistan bizə təcavüz etdi. Ermənistan bizim torpaqlarımızı işğal etdi. Ermənistan bizim xalqımıza qarşı soyqırımı törətdi, ancaq yaptırımlar Azərbaycana yapıldı. Və o zaman 92-ci ildə, 93-cü ildə Batı basınında belə bir təsəvvür yarandı ki, sanki Azərbaycan işğalçıdır, Azərbaycan təcavüzkardır, Ermənistan isə bu təcavüzün qurbanıdır. Bugün də bunu da az miqdarda, az həcmdə görürük, çünki artıq həqiqəti danmaq, gizlətmək mümkün deyil. Azərbaycan ordusu öz işini davam etdirirdi. Döyüşlər gedir, torpaqlarımız azad olunurdu. Şanlı qələbəmizə 24 gün qalırdı.